manada istediğiniz. Son ve katı dövüş. Ya bir dəfəlik məhv olaq. Ya da qalib gələk. Yox. Mərdana ölüm bizim son silahımızdır. Bu silahı bizim əlimizdən heç kəs ala bilməz. Bir yox. Çox döyüş olacaq. Nəhayət son döyüş. Lakin indi yox. Çünki məkirli və təmkinli afişin də elə bunu istəyir. Qoy olsun, əzəcək ilanın başın. Sözün bizim üçün qanundur, Babək. Biz sənin əmrinlə həmiş ölməyi hazırıq. Ölməmişdən əzəl ölməyi mən əvvəldən sizə yasaq eləmişəm. Budur mənim əmrim. Bilin ki, mənim çörəksiz susuz qaldığım günüm çox olub. Amma ümitsiz qaldığım bir günüm hələ olmayıb. Xəlifə Mütəssim Billah bütün xilafəti bizim üstümüzə göndərib. Hələ qarşıda afşinlə çox uzun, ağır müharibə var. Bunca ağır, bitib tükənməyən bu qanlı döyüşlərdən sonra sən yenə uzun müharibədən danışırsın. Mən əbədi müharibədən danışıram. Azadlıq verilmir, alınır. Qan bahasına, qurban bahasına. Əgər biz qalanı əldən verməli olsaq, mən onu öz əllərimlə yandırıram. Qoy kül afşinə qismət olsun, özümsə dağlara qalxıb yenidən can fədailər ordusu yaradaram. Azərbaycanımı azad görməyincə qılıncımı qınına qoymaram. Xəbəri 10-cu əsr. Öz əsərində yazır ki, Bəz qalası civarında Afşinlə Babək arasında başlanan müharibə 2 ilə qədər davam etdi.